mənə Türkmenistan vətəndaşlıq vermədi. Azərbaycanda doğulduğum için. Azərbaycanda vətəndaşlıq almaq istədim. Atkaz gəldi miqrasiyadan. Kanalımıza müraciət edən Dadaşov Tural Yusufoğlu deyir ki, o 1985-ci ildə İsmaili rayonunda anadan olduğunu, 1996-cı ildə onu xalası Türkmenistan'a özü ilə aparıb orada 2009-cu ilə qədər yaşadığını, Türkmenistan'ın isə ona Azərbaycanlı olduğu üçün vətəndaşlıq vermədiyini deyir. 2016-cı ildə Azərbaycanda oturma izni almaq istəsə də ona miqrasiyadan oturma izni verilmədiyini, məcburiyyət qarşısında qalıb qardaş Türkiyədə oturma izni aldığını deyir. Məsələ ilə bağlı ölkə başçısına və birinci vitse-prezident Mehriman Əliyevaya müraciət etsə də heç bir nəticə olmayıb. Şikayetçi ölkə başçısı İlham Əliyevdən kömək istəyir. Daha ətraflı şikayetçinin özündən eşidək. Cənab İlham Əliyev, mən üst tuturam sizə. Mən Dadaşov Tural Yusufoğlu. 1985-ci ildə Azərbaycan İsmaili rayonundan anadan olmuşam. Anam atam Azərbaycanlıdır. 96-cı ila kimi Azərbaycanda yaşamışam. 96-cı ilda xalam məni Türkmenistan'a aparıb. 2009-cu ila kimi mənə Türkmenistan vətəndaşlıq vermədi. Azərbaycanda doğulduğum için. 2009-cu ilda pasport verildi. Gəldi, 2016-cı ilda şans oldu. Gəldim Azərbaycana ailəmlə. Azərbaycanda oturma izin vətəndaşlıq almaq istədim. Atkaz gəldi miqrasiyadan, 98-ci yıla kimi olmamsan deyə burada. Yenə qayıtdım Türkmenistan'a. Türkmenistan'da bir Türkmenistan vətəndaşı olsam da deyirlər çıx get yurduva. Azərbaycana gəldim, Azərbaycan bir Azərbaycanlı kimi məni primat eləmir. Türkmenistan'da mənim haqqımı naruşa etməyi prava bir Azərbaycanlı kimi. Bir adam kimi, insan kimi. Ona göre bir ücretini kalarak ben Türkiye'ye üst tuttum. Türkiye'ye geldim. Sağ olsun Türkiye'de oturma izin verdiler. Benji. 2018. yılda yine bir defa geldim Azerbaycan'a. Yine bir geldim. Papit geldim. Yine atkaz geldi. Ondan sonra ben size yazdım mektup. Mehriban Aliyev'e yazdım. Heydar Aliyev fonduna yazdım. Nəylə yazılmadı bilmirəm, nə cavab, nə atvet gəlmədi. Ona görə vicdanlı qalaraq xahiş edirəm, mənə Azərbaycanlı kimi kömək eləyəsiniz. Ailəmlə, uşaqlarımla Azərbaycanlı kimi Azərbaycanda yaşamaq istəyirəm. Azərbaycan mənim vətənimdir. Ona görə dönmək istəyirəm Azərbaycana. Xahiş edirəm.